axşam Nazimiyevə aparaq. Mən burdan heç yenə gedən deyil. İndi gör sənin başıma nə oynaçıram. Sənə dedim, rədd ol! Bir faiqə gedib hər şey deyəcəm. Samir bilsə məni öldürər. Mürsəl yıxacaq balamın evini. Arzu Baharı alladıb görüşə çağırır. Samirlə dəlbir olub Baharı öldürmək istəyiblər. Bu sənin ağzın. Sən də təmizləməlisin. O gecə serialı bu axşam saat 19:15-də.